Qabil Türkoğlu sizlerle canlı yayındayım ve canlı çat canlı söhbət edəcəyik. Her iki platformada canlı yayımız çap canlı, canlı canlı devam edir. Değerli vətənlərim, yayımıza bakın, izleyin, önemli məsələlərə toxunacağıq. Değerli vətənlərim, değerli soydaşlarım, əsasən mövzumuz belədir. Hallo meine Gefährten, ich begrüße euch jeden Tag. Möge Gott Sie segnen und möge Gott Sie segnen. İlham Aliyev, möge Gott euch mit Erkenntnis segnen, sage ich zu meinen Glaubensbrüdern, meinen Gefährten. Elçi Bey'in heykəlini düzeldirlər, heykəlini. Hamı da gedir, hamı da deyəndə bu cəbhət, bəzi sarsaq sarsaq, axmaq axmaq cəbhətçilər gedir. Elə Ruslan qarışıq, axmaq axmaq gedib orada şəkil paylaşırlar. O Elçi Bey'in əks elətdirmir axı, niyə yalanla heykəl qoymuşsunuz? Elçi Bey'in tükləri belə hamısı dala gedir. Buradakı tükləri də belə aşağı yox, belə tərsinə yuxarı çıxır. Buradakı tükləri yuxarı çıxır belə. Buradakı saqqal da aşağı getmək əvəzinə belə hamısı çıxır tərsinə gedir. Niyə tərsinə gedən saqqalları elə düz düzətmiş? O da saqqalları düz gəlir. Niyə? Normal siz düz əməlli adamı təsvir eləməmişsiniz. Sabah indi mənə də saqqallı təsvir eləyərsiniz də. Boş saxta çağırıq eləmir. İranın mollası, pedofil mollaları sıçdı batırdı Xəlilin orta göbəyini. Aləm dəydi bir-birinə. Dünya molla götü yağlayır artıq, mollalara lağ eləyir. Birbaşa pedofil mollalar biabır oldular dünən. Hələ o İraq ərazisində onların ən belə populyar dronu gedib elektrik nakilinə ilişib qaldısa, hələ orada 24 saat vıyıldadısa, bütün dünya götünlə güldü. Mən deyəndə onların başında duran əmmaməsinə kəfləmə döyəsiniz. Onlar adam deyil, siz deyirsiniz yox. Bu adı zikir eləyək, İmam Zaman da qoy bizdən razı qalsın. Baxdım biraz Ağadadaş Ağayev'e baxdım musiqisine. Ruhum şad oldu. Könlüm şad oldu. Hardan? İndi bir də Ağadadaşlar dünyaya gələcək mi? Bir dənə manafsa bir şey sürsürtük qalıbdır. Belə
səsi olanlar qalıb bir iki üç dənə. Onlar da gedirlər, azalırlar. O da meyxana deyən bir Rəşad qalmışdı, getdi. O birisi də meyxanalı musiqi meyxana deyir, nə deyir, musiqili nə deyir o. Cır-cırları qoşur o, bir nə idi onun adı? Debat eləyir o Damla ilə mas, o böyüyür o, klient-milent tapır, gedir, uçur, gedir. O elə bir ki, o Hacı Leylək kimi böyüdür balalarını uçurdur, böyüdür, uçurdur. Boy, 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 boy. Adam baxır, dəhşətə gəlir. Bir dənə o meyxana deyən qalıb, o arıqı demirəm, o biri var biri. Nə idi o? Biraz da yaxşı deyir, amma nə olsun ki, yaxşı deyir. Əsil kişilər ortada yoxdur. Əsil kişilər yoxdur. Kişiləri ya dama doldurublar, ya da səsini boğublar. Nəysə. Çıxacaq, gün doğmadan nələr doğar, nələr? Bir bilsəniz, nələr doğacaq, nələr? Neler doğacak? Kadını necə sürüyürlər? Kadını necə sürüyürlər? Kadını necə sürüyürlər? Baxın ha. Baxın ha. Ona görə xalqımızın əqidəsini, qürurunu, qamətini sındırırlar ki, belə şeylər təsir eləyər. Birdən qalxarlar ayağa. Hamılıqdan qalxarlar ayağa. Bir hadisə olar. Avropa Parlamenti Azərbaycanla left qaz müqabiləsinin dondurulmasını tələb edir. Oy, blə. Balina, balina, Amerikadan sonra Avropada neft, qazın Azərbaycanın alışının dondurulması. Bugün Avropa Parlamentində Azərbaycandakı resurslarla bağlı qətnamə müzakirəyə çıxarılacaq. Qətnamə parlamentin saytında artıq yerləşdirilib. Sənəddə Azərbaycanda dəhşətli represiyaların getdiyi dəqiq təsvirlə qeyd edilir. Qətnamə Avropa Komissiyasından Azərbaycanla imzalanmış neft-qaz müqaviləsinin dayandırılmasını tələb edir. Eşk olsun! Ura! Nəhayət ki, nəhayət ki, nəhayət ki istəklərimiz yerinə yetir. Nəhayət ki, nəhayət ki, nəhayət ki, xalqın qələbəsi, müxalifətin qələbəsi yaxınlaşır. Eşk olsun, eşk olsun. Bu arada ha, nəsə bilib deyirəm. Ölümünə, ölümünə, ölümünə xalq cəbhəsini dəstəkləyin. Mən də razıyam sizdən, orada yaramaz adamlar da var. Təşkilat toplum nə qədər böyük olsa yaramaz adamlar da orada daha çox olur. Xalq cəbhəsini dəstəkləyin. Yıxmaq təcrübələri var onlarda. Ha! Hökuməti yıxmaq təcrübələri var ha onlarda. Dəstəkləyin ölümünə. Sonra narahat olmayın. Demokratik seçim olacaq. 100% əmin edirəm demokratik seçim olacaq. Səs verərsiniz qabil olar prezident. Ya kim istəsəz onu da seçərsiniz. Əsas odur bu uğraşları rədd eləyək. Ölümünə, ölümünə, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bir burada, bircə Allahınızı unutmayın. Heç vaxtı, məndən sizə bir tövsiyə. Xalq cəbhəsinin hədəf almayın əksinə hər cəhətdən dəstək verin. Əli Kərimli və onun silahdaşlarına qənimət sahidən. Üçüncüsü də, qabil, qabil, yenə də qabil. Daimi Qabilə dəstəyinizi edin. Qabil kimi oğulları olmasa, xalq cəbhəsindən də umduğunuzu tam alamayacaqsınız. Alsanız yarısını alacaqsınız. Amma birbaşa ağlar meydanda olmalıdır. Canavarlar, dəyərlən vətənlər. Neysə, çox danışmaq olar, çox da ürəyində söz var, amma hansısa mövzudan başlasam, yenə 2 saat danışacağım, ona görə tez bitirim. Eşk olsun. Qabillə düzünə, qabillə düzünə, qabillə düzünə. Qabili sevməyən insan olmaz. Olsa da onda şərəf, vicdan, ləyaqət, namus, qeyrət bu qədərdən heç nə olmaz. Qabil sevənləri, qabilə dəstək verənləri Allah da sevsin, Allah da dəstəkləsin. Sevgisindən, dəstəyindən, ürəyindən dolayı Allah da onun başından töksün. Qədərinə baxıb misli ilə töksün. Qabil sevənlərin onların əzizlərinin, ailələrinin canında olan xəstəliklər, başına gəlmiş müsibətlər, gələcək müsibətlər, bütün sıxıntılar
sizin qoynunuzdan, canınızdan, ailənizdən, ətrafınızdan çıxsın, hamısı İlham sevənlərin canına da olsun. Qabilə qarşı trolluq eləyənlərin canına da olsun. Allah sizi sevsin, Qabil sevənlər. Sağ olun, salamat qalın.